Dünya və ayın ölçüləri bir-biri ilə əlaqəlidir və qızıl üçbucaqı əmələ gətirir. Qızılı nisbət fi ilə işarə olunan elə bir ədəddir ki, onun kvadratı özündən 1 vahid çoxdur. Xan Akademiyada fi haqqında bir video var və ona baxmağınızı tövsiyə edirəm. Bu sizin üçün çox yaxşı olar. O videoya baxıb daha sonra bu məsələni həll etsəniz daha da yaxşı olar. Gelin məsələni həll edəy. fi = 1 bir bərabərdir fi-nin kvadratı. fi-nin qiyməti burada göstərilib fi təxminən 1.100.61803-ə bərabərdir. Bu beləcə davam edir. üssə gəl 1 bərabərdir 1.100.61803-ün kvadratı. Yəni 2.100.61803. Bu bunu ifadə etməyin başqa bir üsuludur. Pifaqor teoremini bu tənliyə tətbiq edərək tərəfləri fi üç altında fi və 1 olan düzbucaqlıq bucaqla təyin edilmişdir. Bununla nə ifadə edilir? Bu bir qədər Pifaqor bərabərliyinə və ya Pifaqor teoreminə oxşayır. Bunu a-nın kvadratı, bunu b-nin kvadratı Bunu iseceğinin kvadratı kimi yazsaq, bunu düzbucaqlıq bucağının tərəfləri arasında əlaqə kimi düşünə bilərik. Burada c hipotenuzu f-yə bərabərdir. Bu tərəf, qısa tərəf b-yə bərabərdir. Yəni 1-in kvadratına və uzun tərəf amma ən uzun tərəf yox, hipotenuz olmayan iki tərəfdən ən böyüyü f-nin kvadratına bərabər olacaq. Birinci cümlənin mənası budur. Aşağıda göstərildiyi kimi, bu bir qədər maraqlıdır. Aşağıda göstərildiyi kimi, dünyanın radiusu və ayın radiusu fiilə müntəsibdir. Bu çox maraqlıdır. Görə biləcəyiniz bir rənglə yazım. Dünyanın radiusuna nəzər salaq. Həmin radius budur. Rəngləri hər dəfə dəyişdikcə özümü əziyyət veririm. Dünyanın radiusunu götürüb ayın radiusu ilə toplasanız bu iki radiusun cəminin dünyanın radiusuna nisbəti ük altında fiyə bərabər olacaq. Bu sizi kainat barədə düşünməyə vadar edir. Videonu dayandırın və düşünün. Bu sual kimin vecinədir? Biz bu suala cavab verməliyik. Amma bu bir qədər qəribədir, çünki bunun ortaya çıxdığı yeganə yer bura deyil. Bu təbiət və riyaziyyatda özünü biruzə verir. Bu bir çox səbəbdən çox maraqlı bir ədəddir. Və bir qədər qəribədir. Nəysə həll edilməli olan məsələmiz var. Dünyanın radiusu 6371 kilometrdirsə, ayın radiusuna bədardır. Bu üçbucağı yenidən çəkək. Kilometrlə ifadə edərək yenidən çəkək. Burda ölçü vahidləri dünyanın radiusuna əsasən verilib. Bu bir dünya radiusudur. Əgər bu bir dünya radiusudursa, bu ümumi məsafə, yəni ay və dünyanın radiusları cəmi, gök altında fi dünya radiusuna bərabər olacaq. Bu üçbucağın hipotenuzu fi dünya radiusuna bərabərdir. Bu dünya radiusu ilə ifadə olunmuş formadır. Amma gəlin bu üçbucağı yenidən kilometrlə ifadə edərək çəkək. Bunu kilometrlə ifadə edərək yenidən çəkək. Buna çox bənzər formula çəkməyə çalışacağam. Çox kövəd bir şəkil alınacaq. Bu dünyadır. Dünyanın bir hissəsini çəkəcəm. Bütün şəkli çəkməyə ehtiyac yoxdur. Düşünürəm ki, əsas fikri anladınız. Bu isə aydır. Düşünürəm ki, bunu da anladınız. Dünyanın radiusunun 6371 kilometr olduğu deyilib. Bu hündürlük düzbucaqlı üçbucağın hündürlüyü üç altında fi dünya radiusuna bərabərdir. Bunu kilometrlə ifadə etsək, bu 6371 vur kök altında fi kilometrdir. Kök altında fi dünya radiusu bu ümumi məsafədir. İndi isə bizə ayın radiusunu tapmaq tələb olunur. Bu məsafəni tapmağımız istənilir ayın radiusunu iradlandıraraq Bu r-i necə tapacağıq? Bu parçanın nə olduğunu bilirik. Bu parça hansı ki yaşılı rəngləyəcəm, həmişənin dünyanın radiusudur. Dünyanı kürə formasında təsəvvür edin. Bu məsafənin 6371 km olduğunu deyə bilərik. Bu əslində problemi bir qədər sadələşdirir. Bu birləşdir radiusu iki müxtəlif yolla yaza bilərik. Ayın radiusu üstə gəl Dünyanın radiusu hansı ki 6371 kilometrdir. Hər şeyi kilometrlə etdiyimizi fərz edirik. Bunu birləşdir radius kimi, yəni 6371 vur kök altında phi kimi yaza bilərik. Bir daha deyim, bu birləşmiş radiuslar kök altında phi vur Dünyanın radiusunun uzunluğuna bərabərdir. Burada həmin ölçə dünya radiusu ilə ifadə edilib. Burada isə kilometrlə ifadə edilib. Bu dünyanın radiusudur. Bunun kök altında fi-yə vurduqda birləşmiş radiusları əldə edirik. İndi isə irit tapmalıyıq. Hər iki tərəfdən 6371 çıxaq. R = 6371/√fi - 6371 6371 mötərizə xaricinə çıxara bilərik. R er bərabərdir 6371 vur kök altında fi - 1 alınır. Və salam. Bu olduqca maraqlıdır.